Pakistan kollektivinin solistlerinden biri artık ikinci defedir ki Bakı'da Univision'da iştirak edir. Keçen il o tek gitar müşahitiyle çıxış etmişti. Bu dəfə isə onunla səhniyə daha 4 həmyerlisi çıxacaq. Nümayəndə heyətinin bütün üzvləri müsabiqənin yüksək keyfiyyəti haqqında söz açdılar. Əlaxsusdakı təşkilatçı komandası onların yaşıdlarıdır. Cavan, güləruz və profesionallardır. Bu bizim üçün böyük bir təcrübədir. Pakistanlı iştirakçılar belə deyir. İfa olunacaq qəriblər mahnısı müxtəlif insanların dil tapıb yaxın olmaları haqqındadır. Qarşınızda Pakistan. Nazaron mein tu hi basa